Deməli, birinci bu sualdan başlayaq. Əsas bu oxşarlıq suallarında nədir? Bucaqların yerlərini təyin eləməkdir. Misal üçün, burada özü verib ki, bura alfadır, bura da alfadır. Burada baxırsan ki, qarşı bucaqlar bir-birlərinə bərabərdir deyə, bu betadırsa, bu da betadır. Burada da iki bucaq eyni olduğu üçün, misal üçün, bura qamma atdın, ondan məcbur bu yanda qamma qalır. Çünki məsələ nədir? İkisi də 180-i tamamlamalı deyil. Yəni, misal üçün, bura 30-60-sa, bura 90-dırsa, bura 30-60-sa, bura da 90 qalır. Eyni məntiqə gəlir çıxır. Nəysə, bucaqların eyni olduğunu ispat elədik. Deməli, bu fiqurlar oxşardır. Düzdür? Bucaqların hamısı eynidirsə, deməli, oxşar fiqurlardır. İndi nəyə baxırıq? KD-ni verib 8. KD-ni verib 8. SK-nı verib 4. AK-nı verib 5. Sənə deyir ki, KB-ni tap. Gəl tapaq. İndi, soldakı fiqurda, mən dediyim ardıcılıqdan gedək. Soldakı üç bucaqda qammanın qabağı 4. Sağdakında qammanın qabağı x. Soldakında alfanın qabağı 5. Sağdakında alfanın qabağı 8. Yəni, alfanın qabağı deyəndə bu bura. Bu da bura baxır. Bildiniz? Bu da nə olur? 5 vur x bərabərdir 4 vur 8, 32-yə. X olur 6.4. Cavabımız olur bu formadır. Aydındır. Əvvəl, yəni, sözümün canı odur ki, bucaqların eyni olduğunu ispat eləməlisiniz. Filan bucaqla filan bucaq, filan bucaqla filan bucaq və sonra onların qarşısındakı tərəflərlə işləməlisiniz. Növbəti suallara baxaq, orada da buna bənzər söhbətlər olacaq. Deməli, bax, yenə bu bucaqları özü şərtdə eyni verib. Bu deyil, SBM, ADM bərabərdir deyir. Orada qarşı bucaqlar yenə bərabər olduğu üçün bunlar betadırsa, bu da betadır. İki bucaq eynidirsə, üçüncü bucaqlar məcbur eyni olmur. Bəli. AD 10-dur. AM 5-dir. SM 3-dür. SB sualdır. Deməli, birinci soruşulan tərəfdən başlayaq. Betanın qabağı yuxarıdakı 3 bucaqda x. Betanın qabağı aşağıdakında 10. Alfanın qabağı yuxarıdakında 3. Alfanın qabağı aşağıdakında 5. Düzdür? 5x-imiz olur. 3 vur 10, 30. X nə düşür? 6. Oldu? Yəni, burada çarpaz vurum, yəni narım, neynim, elə söhbət deyil. Sadəcə, bucaqların hansı eynidirsə, ona əsasən işləməlisən ki, tam düzgün cavab alasan. Sırf dediyim kimi, burada fiqur tipli nə verilibsə, onlara baxacaq. Deməli, baxaq buna. Yenə bucaqlardan, bax, bu bucaqla bu bucağı şəkildə özü eyni bucaq verib kömək üçün. İndi digərlərinə baxaq. Baxırsan ki, bu trapesiyadır. Trapesiyanın qarşı tərəfləri paralel olur. Paralel olduğu üçün, misal üçün, bura betadırsa, bura da betadır. İki bucaq eynidirsə, bayaq nə dedim? Dedim, üçüncü bucaqlar məcburən eyni düşür. İndi, bizdən nə soruşur? Gəl tərəflərə baxaq. BC-ni 12 verib. BD-ni 15 verib. AD-ni soruşur, X-i. İndi belə deyək. Aşağıdakı 3 bucaqda, yəni bu ABD 3 bucağında alfanın qabağı X. Yuxarıdakında alfanın qabağı 15. Aşağıdakı 3 bucaqda qammanın qabağı 15. Yuxarıdakı 3 bucaqda qammanın qabağı 12. Yəni 12 vur x, 15 vur 15 olur. Bu da 225-i 12-yə böləndə neçə alınlar burada? Haradasa 18-75 alınmalıdır. Səhv eləmirəmsə. Düzdürmü? Bu bölmə işarəsini özünüz həll edirsiniz. Oldu. Bildiniz məntiqini.
Yəni, yenə deyirəm, birinci hökmən bucaqların hansıları bir-birlərindən eynidir, onları tapmalısınız. Ondan sonra, misal üçün, alfanın qabağı bölək alfanın qabağı, betanın qabağı bölək betanın qabağı. Özdə ki, ardıcılığı necə götürməlisiniz? Görürsünüz, mən neyinədim orada? Aşağıdakı ABD üçbucağından başladım. Başladım burada ABD üçbucağından. Dedim ki, ABD-də alfanın qabağı x. Sonra dedim ki, yuxarıda BSD-də alfanın qabağı 15. Sonra yenə qayıtdım. ABD-də qammanın qabağı 15 və BSD-də qammanın qabağı 12. Yəni ardıcıl getməlisən. Soldakının qarşısındakı alfa, sağdakında alfa. Soldakında beta, sağdakında beta. Bildiniz, yəni ardıcılığı düzgün qurmalısınız. Bir ikisinə də baxacağıq buradan. Bunlar əslində, yəni oxşarlıqla da tapıla bilər, yəni oxşarlıq olmadan da tapa bilərik. Normalda, misal üçün, bu misalı necə taparıq? Normalda AC-ni 10 verib, tutaq ki, CD-ni 6 verib, sonra AB tərəfini soruşur, düzdürmü? Biz nə edərik? Bura 10, bura 6-dırsa, Pifagora görə buranı 8 taparıq. Çünki bura 90 düşür, hipotenuz 10 olur. Sonra baxaram ki, h kvadratı bərabərdir, mn düsturu deyildi. Yəni, 6-nın kvadratı 36 bərabərdir. 8 vur x olar. O da deyəsən 4.5 düşür. Düzdür? Bəs tutaq ki, bunu bilmirik. Gəlin bir dənə oxşarlıqla da yoxlayaq görək, hansı daha rahat alınır. Biz bilirik ki, misal üçün, bucaqlardan birinə alfa yazsam, bura alfa yazım, tutaq ki. Alfa bura, 90 bura, burada beta yazın. İndi, buradan belə qənaətə gəlir ki, alfa ilə betanın cəmi nədir? 90. Əgər 90-dırsa, bura betadırsa, burada alfa qalmır onda, 90 olsun deyə. Bura alfa, bura 90-dırsa, yenə bura beta qalır da, onda məntiqlə. Ki, hamısı 90 dərəcəni versin. İndicə baxaq. Aşağıdakında BSD-də alfanın qabağı x-dir. Yuxarıdakında alfanın qabağı 6-dır. Aşağıdakında betanın qabağı 6. Yuxarıdakında betanın qabağı 8. Yəni 8x 36 x bərabərdir 4.5-i buradan da ala bilərik. Ümumiyyətlə, yəni, demək istədiyim odur ki, mən bunu nəyə görəsə dedim? Yəni, h kvadratı mn-in yaranma səbəbi elə budur. Fikrim çatdı? Həmsi deyilsə, alfa ilə betanın cəmi 90-dır. Bəli. Orada aşağıdakı üst bucaqda B-nin yandaşına B yazılır. Yox, belə deyim də, 90 olmalıdır axı. Alfa ilə beta 90 eləyir. Yerini fərqli yazılır. Yerini fərqli yaza bilərsən. O problem deyil. Bildiniz nə demək istəyirəm? O işarələnmə problem deyil. Əsas odur ki, bilin ki, bu ikisi 90-dır. Onda bu ikisi də 90 olmalıdır, bu ikisi də 90 olmalıdır. Şimdi çatdı? Məntiq düz yaz. Amma yəni burada oxşarlıqsız yazmaq daha rahatdır. H kvadratı mn-dən. Keçək, burada 44-ə baxaq. Şəkil verməyib, amma baxmaq olar. Oturacaqları 12 və 18, hündürlüyü 45 olan trapeziyanın diaqonalların kəsişmə nöqtəsindən trapeziyanın böyük oturacağına qədər məsafəni tapın. Bir dənə trapeziya çəkirik. Trapeziyada oturacaqları 12 və 18-dir. Hündürlüyü də 45-dir. Bizə nə deyir? Deyir, diaqonalların kəsişmə nöqtəsindən trapeziyanın böyük oturacağına qədər məsafəni tapın. Birinci, burada diaqonalları kəsişdirdim. Bizə deyir, kəsişmə nöqtəsindən böyük oturacağı qədər, yəni bura qədər məsafəni tapın. Məsafə nədir orada? Hündürlükdür. İndi burada nə edəcəyik biz?
Əvvəla bir dənə bir şey deyim. Yadınızdadsa, testləri yazanda biz indi birinci dəfə işləmirik də bu söhbəti. Demişdik ki, bir dənə oxşarlığı göstərim, sonra danışım. Bax, bu alfadsa, bu alfadsa, bu da nə olur? Alfadır. Bu betadsa, bu da betadır. Niyə? Daxili çarpazlığa görə də, yəni bildiniz? Yəni bununla bu səbəbdən, bununla da bu səbəbdən bərabərdir. İki bucaq eynisə, üçüncü bucaq məcburən eyni deyil. Əgər ki, bucaqlar eynisə, deməli bunlar necə fiqurdur? Oxşar fiqurdur. Oxşar olduqları üçün tərəflərin nisbəti 12-nin 18-ədirsə, hündürlüklərin nisbəti nə olur? 12-nin 18 olur. Bir daha deyirəm. Tərəflər A1 bölü A2. Bir dəqiqə rəng dəyişək burada. A1 böl A2 H1 ilə H2-nin nisbətinə eyni deyil. Demişdik ki, hər şeyin nisbəti eynidir. Bir dənə sahə ilə həcmdən başqa. İndi burada nə olur? A1 böl A2, yəni 12 böl 18 H1 böl H2 ilə eynidir. İxtisar aparsam bura 2, bura 3 qalır. Düzdür? Onda deməli, bura 2K-dır. Burada nədir? 3K. Hündürlüyü nə qədər verib bizə? 45. Yəni 2K-nın üstə 3K gəlsən 5K nə olacaq? 45. K nə qalır onda? 9. 2 vur 9, 18. 3 vur 9, 27. Böyük oturacağı qədər məsafəni soruşur deyə cavab budur. Oldu. Biraz söhbəti uzadıram, amma yəni yenə deyirəm, o bəzi nüansları bilmək lazımdır. Bu heç bu eyni tipdədir. O koordinat hissəsinə baxmıram, sırf oxşarlıq tərəfinə baxıram. Ona görə o sualları keçirəm hələlik. Bax, AB-ni verib 11. Haydi, bir dənə gözləyin. Ya da qoy qalsın da nə olacaq. AB-ni verib 11, AD-ni verib 3. Bura nə qaldı? 8. BC-ni verir 12. Bizə nə deyir? Deyir SBD-yə bölək ADY-S. Yuxarıdakı üç bucağın aşağıdakı elə bil 4 bucaqlıya nisbətini soruşur. Düzdürmü? Hə. İndi nə edə bilərik? Bir dənə baxaq. Bu bucaq burada alfadır, burada da alfadır. Özü verib də 10 kitabdakı, yəni bu bucaqlar eynidir. Bu beta, gördüyünüz beta, həm bu yuxarıdakı BD3 bucağına aiddir, həm də ABS 3 bucağına aiddir. Düzdürmü? Ona görə də üçüncü bucaq gamma olsa, bax, alfa, beta, gamma, beta, alfa, gamma. Bu fiqurlar deməli nə oldu? Oxşar. İndi biz buradan nələr eləyə bilərik? Gəl onlara baxaq. Gəl bir dənə fikirləşək görək, nə eləyə bilirik? Alfanın qabağı burada bilmirik də biz amma. Gammanın qabağı burada kiçik bucaqda 8. Düzdürmü? Gammanın qabağı böyük bucaqda 12. Alfanın qabağı kiçik bucaqda B, Y. Alfanın qabağı böyük bucaqda 11. Düzdür? Buradan tapa bilərik də. Sadəcə burada normal cavab çıxmır. Bir dəqiqə mən bir dənə baxım. BDY-nin sahəsinin nəyə sahəsini istəyir bizdən? Hə. Onda burada 88 bir dəqiqə bir dənə özür istəyirəm. Orada tərəfin 11 olmağı bir balaca işimizi körlədi. Bir daha baxaq. Daha qısa yolu olmalıdır. Mən tərəfin kvadratını Belə bir şey deyək də. Bax, heç onu yazmasan belə.
Bir dəqiqə, özür istəyirəm. Belə bir iş görək burada. Bu oldu nə? Tərəflər nisbəti oldu da, düzümü? Bu oldu tərəflər nisbəti. 4-ə bölsəm nə alaram? 3-də 2. Tərəflərin nisbəti 3-ün 2-yədirsə, sahələrin nisbəti nədir? 9-un 4-ə. Deməli, burada 4S yuxarıya düşür, 5S də aşağıya düşür. Niyə? Çünki biz dedik ki, nisbət nə olmalıdır? Sahələr nisbəti 4-ün 9-u olmalıdır, düzü? Bura 4-dür, ümumi 9-dur. Ümumi 9-dur. 9 olmasın, burada 5 qalır. Şimdi çatı? Onda olur 4-ün 5-ə nisbətdir. Belə bir şey. Yəni, qalan tərəfləri tapmağa ehtiyac yoxdur. Əgər tərəflərin nisbəti 8-in 12-yədirsə, deməli, ixtisar aparanda 3-ün 2-yə qalır. 3-də 2 olarsa, onda sahələrin nisbəti olur 9-da 4. 4 yuxarı, aşağının da ümumi 9 olmasın, 5 qalır. Eyni sualı istəyirsiniz, burada bir dəfə də baxaq, tam başımıza otursun. AB-ni 10 verib, AB-ni 10 verib. AD-ni 4 verib, bura qalır 6. BS-ni verib 15. Bu alfadırsa, bu da alfadır. Bu beta həm BDY-nin betasıdır, həm də ABS-nin betasıdır. 2 bucağı eynisə, 3-cü bucaq məcburən eyni qaldı mı? İndi yuxarıdakında qammanın qabağı 6, aşağıdakında qammanın qabağı 15. İndi orada belə deyim, qammanın qabağı 6 buradır. Burada qammanın qabağı bütöv tərəfdir, 15-i götürürsən. Yaxşı. Sonrası heç ora lazım deyil bizə. Deməli, tərəflərin nisbətini nə aldıq biz buradan? İxtisar aparsam, 3-ə böləndə 2, bu da 5. Deməli, tərəflərin nisbəti 5-də 2-dirsə, sahələrin nisbəti kvadratı olur da, 25-də 4 olur. Düzdürmü? İndi yuxarı 4K, 25 olmasın, burada 21K qalır. 4 bölü 21, Y bəndi. Aydındır. Hə, bu da qəşəng sual oxşuyur. Baxaq. Trapeziyanın oturacaqları 20 və 30-dur. Trapeziyanın oturacaqları 20 və 30-dur. Uzunluğu 35 olan diaqonalların kəsişmə nöqtəsi ilə bölündüyü hissələrdən böyüyün uzunluğunu tapın. Bax, 2 dənə diaqonal çəkirəm buradan. Hə. Sənə deyir ki, uzunluğu 35 olan diaqonalların kəsişmə nöqtəsi ilə bölündüyü hissələr. Tutaq ki, bu həmin diaqonaldır. İndi uzunluğu 35 olduğu üçün biri x isə, o birisi 35x qalır. Burada oxşarlıq həmişə biraz diqqət edin, qum saatıyla olur. Niyə? Çünki bayaq dedim, bura alfadırsa, burada alfadır. Bura betadırsa, burada betadır. Qarşı bucaqlar da ikisi də nədir? Qammadır. Oxşarlığa bax. Neyinə bilərik? Yuxarıdakında qammanın qabağı nədir? Aşağıdakında qammanın qabağı 30. Yuxarıdakında betanın qabağı, aşağıdakında da x. Belə. Sıfıra geçsin. İndi rahat vuraq. 3'ü vurarsan x-ə 3x. 2'ni vuranda bura 70 çıxaq 2x olur. Attım bir yana 3x'in üstə 2x, 5x, 70. X olur 14. Böyüyün uzunluğu nədir? Bu 14, bu da 21 qara. Anlamadım. Deyir ki, diaqonalların kəsmə nöqtəsi ilə bölündüyü hissələrdən böyüyün uzunluğu. Hadi 21 də. Ben 35'i 25'i diyeyim. Hə, olar.
Oldu. Qəşəng sualdır. Bir dənə sırf oxşarlığa aid olan suallara baxaq. Bunları inşallah gələn dərs bir daha baxmaq şansımız var. Əsas bir dənə bunlara baxaq, çətin olsun. Oxşarlığa aid olsun daha doğrusu. Biraz da böyüdək onu gözünüzə rahat görsəniz. Hə. Daha yenə baxırıq. YF ilə AC-ni paralel verib deyə. Bura tutaq ki, alfadırsa, burada nədir? Alfadır, bucaq olaraq. Bura əgər betadırsa, burada nədir? Betadır. Bu onda qamma düşür. Hə? İndi baxaq. Bizdən nəyi soruşur? Trapesiyanın orta xətti. Orta xətti tapmaq üçün birinci biz aşağı oturacağı tapmalıyıq da, düzdürmü? Hə, yuxarıdakını da betanın qabağı 3, aşağıdakında betanın qabağı, aşağıdakı deməyək uşaqlar. Bu böyük bucaqda betanın qabağı 12. Yuxarıdakı üç bucaqda qammanın qabağı 4. Böyük bucaqda qammanın qabağı x. X olur 16. X 16 ise orta xətt nədir? 8. Aydındır. Oturacağı yarısı olur. Belə. Baxaq bu suala. Bura alfadır, bura da alfadır. Bura betadır, bura da betadır. Paralelliyə görə də. Onda bura nə düşür? Qamma. AC-ni sənə verib 40. S-ni verib 18. B-ni də verib 12. Sənə deyir ki, MN nədir? İndi nədən başlayaq? Qammadan yaxşı. Yuxarıdakı üç bucaqda qammanın qarşısı x, aşağıdakında 40. Alfanın qabağı 12. Alfanın qabağı ümumi götürün, buranı, hə, 30. 6-ya böləndə 2, 6-ya böləndə 5. 5x bərabər 80, x bərabər 16. Aydındır. Belə. Ən çox düşən sual tiplərindən biridir bu, yəni bu üç bucaq olan. Özünüzdə belə görürsünüz də sınaqda falan çox işlənən şeydir. Bunlar eyni suallarda daha baxmıram. Bu yandakı suallardan baxaq, təzə suallardan. Bunlar əvvəldən imtahanda olmayıb uşaqlar, yeni əlavə olunub. Ona görə biraz diqqətli olmaq lazımdır. Hə. Bizdə o xəttlərə əsasən yəqin ki, baxacaq. Bu oxşarlıq işarəsidir, yəni bunların oxşar olduğunu göstərir. Tək xəttlər alfalardır, cüt xəttlər betalardır. 3 dənə xətt olanda qamma yazıram ki, oxşarlığı göstərə bilək. Burada betanın qabağı x soldakında. Betanın qabağı sağdakında 9. Alfanın qabağı 4, alfanın qabağı y. Düzdürmü? X vur y deməli nə qədər olur? 36. X plus y də 15 verib. İndi biz nə edəcəyik? Orada əsasən belə qayda ilə tapılır. Yəni, misal üçün, mən desəm ki, x-in kvadratı nədir? Siz mənə deyirsiniz ki, müəllim, y-in kvadratı üstə gəlir, x kvadratı çıxar 2xy, düzdürmü? İndi, y kvadratı, amma bizə x plus y verib, hə? Biraz gez gördüm. Bir dəqiqə. Hə, birincisi, x plus y 15 isə kvadratı nədir? X kvadrat plus y kvadratı üstə gəlir 2xy-imiz bərabər 225 olur. X y bayaq 36 tapmışdıq. Düzdürmü?
2 vur 36, 72. 225-dən 72 çıxanda nə qar? 153. Sənə etibar edirik. Deməli, x kvadrat plus y kvadratı, y çıxaq x-in kvadratı üstə gəl 2xy deyil, bərabər 153. Y çıxaq x-in kvadratı. Bu da oldu yenə necə? 72. 153-dən də 72 çıxın bir dənə. 81 alınır. İndi kvadratı 81-dirsə, özü nədir? Qutardı getdi. Aydındır. Amma söhbətin başlanğıcı əsas vacibdir ki, onu da oxşarlıqla yazıq. Qalan görsən rasional ifadədir. Telefonları yığışdırın bana. Hə. Bu oxşarlığa aid olan oxşarlıq. Gəl buna baxaq. Deməli, burada bu alfadır, onda bu da alfadır, bu bettadır, bu da bettadır, bu gammadır. Elə həmin gamma böyük buzağa da aiddir. İndi yazaq. Yuxarıdakında bettanın qabağı A'dır. Bettanın qabağı aşağıdakı deməyək, yəni böyük bucaqda A plus B'dir. Yəni bütöv bu yan. Gammanın qabağı yuxarıdakında S'dir, aşağıdakında D'dir. Düzdürmü? İndi buradan nə etmək olar? Başqa nəyi verib bizə? Başqa da bir şey verməyib. Nəyi soruşur? Perimetri soruşur. 3D böl 2C. 3B böl 2A. Bunu nə mənada verib bizə görəsən? Get çarpaz vuraq görək nə çıxır buradan. AD bərabərdir. AC üstə gəlinirsə BC. Belə bir şey olur, hə? Bunlar tərsinə bölsəm necə olacaq bəs? Aha. Ağlıma bir şey gəl. Necə? Yuxarıdakıda misal Orta məxrəc çıxaracağım. Ağlıma bir şey gəldi aşağıdakı ilə bağlı. Deməlicə bunu belə bir şey deyək. D böl C yazmaq istəsəm mən. Bu olarmı? A plus B böl A. Onda D böl C'miz olar. A böl A neynir? 1. Üstə gəl. B böl A. Belə bir şey oldu. Mən B böl A-nı atıram bu yana. Çıxma olur. Cavab 1 qalır. Bunu bildik. Keçsi yuxarıdakına. 2-də 3-ü ortaya çıxardanda D böl C çıxaq B böl A qalır. Üstə gəl 4. 3 böl 2 vurulsun. Bura 1 aldıq da biz bu ifadəni. Üstə gəl 4. 1 onda 5-in üstə 4. 5 onda 5. Oldu. Qəşəng sualdır. Düzə, yəni tam belə şey, belə deyək, belə necə deyim, oxşarlığa aid tam sual deyil, çətinlik oxşarlıq tərəfdə deyil. Çətinlik biraz ifadə tərəfdədir. Amma belə, yəni əla sualdır. Mənə lazımdır ki, sırf bu oxşarlıq söhbətini tam qavrayasınız. Hə, baxaq bura. Yenə bayaqçı kimi xəttləmələr verib. Yəni, misal üçün, bura alfa, bura beta, bura qammandırsa. Burada yenə alfa, beta və qamma olur. Deməli, soldakında alfanın qabağı A, sağdakında alfanın qabağı B. Soldakında qammanın qabağı A plus 4B, daha doğrusu indi sağdakında qammanın qabağı 25A üstə gəl B. Düzdürmü? Səndən soruşur BC böl YF-i. Yəni A böl B-ni soruşur. Düz dedim uşaqlar.
çarpaz vursaq nə olar? 25a kvadratı falan yaranır. Bir dənə baxım. Çarpaz vurmalıyam da axır əvvəlcə vuraq. A-nı vuranda bura 25a kvadrat üstə gəl AB. B-ni vuranda yuxarı AB üstə gəl 4B kvadrat. Bunlar gedir. 25a kvadratı 4B kvadratıdsa kök altda salsan 5a'mız olur 2B. A deməli 2K-dır. B deməli 5K-dır. Onda biz yazacağıq burada 2K böl 5K 5'də 2. Aydındır. Deyirəm də çox gözəl suallardır. Belə. Burada əyrim-üyrüm bir dənə sual var. Ürəyim gerir də belə suallardan ötürü. Hə. Bu bucaqla bu bucağı görürsünüz eyni verib. Bir də təpədəki bucaq ikisində də eynidir. Yəni bu beta həm bu böyük bucağa, həm də bu kiçik bucağa aiddir. Yəni həm kiçiyə, həm də böyüyə aiddir. Aydındır. İki bucaqları eynidirsə, məcburən üçüncü bucaq da nə olur? Eyni olur. Yəni bura qammadsa, burada nə olur? Qamma olur. Baxırıq. Alfanın qabağı kiçik bucaqda x, alfanın qabağı böyük bucaqda 6. Qammanın qabağı kiçik bucaqda 4, qammanın qabağı böyük bucaqda 2x plus 8. Düzdürmü? İndi 2x plus 8 vuraq x bərabər 24. 2-yə bölsən x plus 4 vur x 12. X nə alınır? 2. 2 plus 4 2'ye vuranda 12 edir. X'in qiymətini hesablayın. Buyur. Hesabladıq. Aydın oldu. Allah. Kölgə sualı. Hə. Deyir, boyu 1.6 olan adam küçə fənərinin dirəyi ilə 17 məsafədə dayanıb. Bir dəqiqə, adamın kölgəsinin uzunluğu 8-dir, fənərin yerdən hündürlüyünü tapın. Yəni bizdən elə bil ki, buranı soruşur, bu x-i soruşur. Düzdürmü? Biz nə edə bilərik? Mən sizə deyim. Hündürlük məsələsi odur ki, bura 90-dır. Burada nədir yenə? 90-dır. Elədir. Bax, buradakı bu hissəni görürsünüz. Bura alfadsa, bu həm bu kiçik bucağın alfasıdır, həm də o ümumi uzun böyük bucağın alfasıdır. Bura beta yazsam, məcburən burada nə olur? Beta qalır. Alfanın qabağı kiçikdə 1.6, alfanın qabağı böyükdə nədir? X. Beta'nın qabağı 8. Beta'nın qabağı ümumi götürəndə 25. 17 ilə 8 bir yerdə. Düzdür? 8-i x-ə vuranda 8x. 25-i 1.6-ya bir dənə vurun mənə deyin də. 4 alınır deyəsən. İkidə 1. 40 edir. Ya, deyirəm, mən nəsə olmaz o. Hə. Yox, bir dəqiqə. Bura 40 alınır. Üzr istəyirəm. Bura 5 qalır. Hə. Oldu belə. Aydındır. Gözəl sualdır yenə. Hə, gəl bu suala baxaq. Qəşəng sualdır yenə.
Hə. Deməli, deyir dənizin A və B məntəqələrində olan gəmiləri A-yə və B-də düz xətlər üzrə hərəkət edirlər və onların hərəkət trayektoriyaları C nöqtəsində kəskir. D-yə 12-dir. Bura 12-dir. B-yə 15-dir. Və bizə deyir A-yə nə qədərdir orada? 13-sü. 10 qırağa yazıram. A məntəqəsindən çıxan gəminin C məntəqəsindən Y məntəqəsinə qədər neçə kilometr yolu qalıb? A məntəqəsindən çıxan gəminin C məntəqəsindən Y məntəqəsinə qədər. Elə bil bizdən buranı soruşur. Düz başa düşdüm? İndi gəlin bir dənə söhbət edək. Əgər ki A-dan Y-yə qədər 13-dürsə, Pifaqor təriminə görə 13-ün kvadratından 12-in kvadratını çıxanda 5-in kvadratını alırıq da burada. Düzdür? Sonra nə edə bilərik? Əgər bura A-yı bütövlükdə 13-dürsə, bura x-sə bura nə olur? 13x qalır. Bu da aydındır. İndi baxıram. Bu alfadırsa, bu da alfadır. Bura betadırsa, burada beta düşür. Bura qammadırsa, burada qamma düşür. Yəni belə deyək də, daxili çarpazlığa görə. Bildiniz nəyə görə? Baxın bura. Belə bir xət şəklində tutaq ki. Demirik, bura ilə bura eynidir. Burada da betalar ona görə eyni olur. İndi baxaq. Sağdakında qammanın qabağı, soldakında qammanın qabağı 13x, sağdakında alfanın qabağı 15, soldakında alfanın qabağı 5. Düzdürmü? Bunlar gedir 3/1 qalır. 1-i x-ə vuranda x, 3-ü 13x-ə vuranda 39-3x. Bunda bu olur 4x 39, x də bərabərdir 9.75 alınır deyəsən. Deyir, nə qədər yol qalıb? Bu qədər yol qalıb. İstəsəz cavablarla da bir dənə yoxlayarsınız. Çünki biraz qəribə cavab alındı. Hə, güzel. Tamam, get. Hə, deməli, burada növbəti bu alfadsa, bu da alfadır. Qarşı bucaqlar bərabərdir deyə bunlar da betadır və üçüncü bucaqlar məcburən nə olur? Eyni qalır. AC-ni 10 veribsə, BC-ni 15 verib, CD-ni 4 verib, CY-ni necə? Hə, səhv yerə yazdım. Bir dənə baxaq. BC-ni 15 verib, hə? Üzr istəyirəm, buranı 15 verib. CD-ni 4 verib, CY-ni soruşur. Heç nə, neyi neyəcək burada? Alfanın qabağı sağdakında x, alfanın qabağı soldakında 15. Qammanın qabağı 4, qammanın qabağı 10. 10 vur x, 4 vur 15, 60'dır. X nə olur? 6. Aydındır. Belə. Bu sadədir, çünki bayaq yazdıqlarımıza baxanda öcə. Buna da baxaq görək nə deyir burada. B'si 7.5'dir. D'ye 3'dür. A'ya deməli 5'dir. Ora 5 ise bura 4'dür. D'si parçasının uzunluğunu tapın.
X-dir. Belə bir şey deyək. Alfadır. Burada özüm beta yazdım. Alfa ilə betanın cəmi oldu mu 90? Bura alfa, bura 90-sa burada nə qalır? Beta qarşı yenə tamamlasınlar bir-birlərini. Biz belə deyək. Böyük uzaqda 90-ın qabağı nə olur? Bəli, x plus 4. 90-ın qabağı bütövlükdə x plus 4'ü verir. Kiçik uzaqda 90-ın qabağı 5. Bu belə. Böyük uzaqda alfanın qabağı 7.5. Kiçik uzaqda alfanın qabağı 3. Düzdürmü? İndi 7.5'i 3'ə böləndə 2.5. X plus 4 bərabərdir. 5'i 2.5'ə vuranda 12.5. Bunda çıxanda nə qədər qalır? 8.5. Aydındır. Belə. Burada şəkil görək görsənirmi? Neyse, görsənən oxşuyur. Gəlin görək nədir. Ön hissəsi üçbucaq formasında olan evdə hamısı paralel verilib. MN, DY, AC, yəni bura paraleldir. Bura, o da paraleldir bura. Burada biraz görsənmir. Bura 6 verilib, bura 5 verilib, bura 4 verilib, bu da 12 verilib. Hə. Deyir, MN üstə gəl, DY-ni tap. MN üstə gəl, DY. Bura X-dir, burada Y-dir. Tutaq ki, bunlar soruşur. Düzdürmü? Gəlin indi bunları hissə-hissə oxşarlıq edək. Bu alfadırsa, bu da alfadır, bu da alfadır. Düz deyirəm. Bu betadırsa, bu da betadır, bu da betadır və yuxarıdakı nə olur? Yuxarıdakı qamma olur. Düzdürmü? Hə. İndi belə deyək. Bütün nisbətləri yaza bilərəm əslində. Hansından geçsək, Allah xoş gedər. MN deyil. Belə deyək də. Alfanın qabağı yuxarıdakında 4. Alfanın qabağı burada necə olur? 9. Qammanın qabağı X. Qammanın qabağı nə olur? Y. Buranı atdıq yaddaşa. İndi ümmiyə baxaq bir dənə. Alfanın qabağı böyük bucaqda nə qədər olur? Bütöv. 15. Alfanın qabağı kiçikdə nə qədər olur? 4. Qammanın qabağı böyükdə 12. Qammanın qabağı kiçikdə X. Nə qədər oldu bu? 15x bərabər 48 sonra onda. X nə düşür? 48-i 15'ə böləndə nə qədər qalır? Bir dənə 3'ə ixtisar apar. 3'ə böləndə 5, 3'ə böləndə 16. 3 onda 2. X 3 onda 2 tapdıqsa 4 böl 9, 3 onda 2 böl y olur. O zaman 4y'imiz bərabərdir. 9 vur 3 onda 2. 3 onda 2'ni 4'ə böləndə bu da olur nə qədər? 7.2. Ben yukarıdaki 4'sə BF-də 4 oldu. Yox. Paris'də yapamıyorum. Hı? Paris'də 4. Orada sənə demir də, belə necə deyim? Yəni orta xətt kimi düz belə gedib. Yəni orada meyillik də ola bilər. Ona görə dəqiq bilmirsən. Yəni sadəcə bilirsən ki, MN ilə DY paraleldir. Bir də orada MN üstə gəl DY verib, yəni X plus Y soruşur. O da verir 3 onda 2 üstə gəl 7 onda 2-ni. Cavab olur 10.4. Aydın oldu. Belə.
Buna da baxaq. ABC üsbucağında 3BM 2YM-dir. Yəni belə deyək də, BM yazaq 2K. Bura nə olur? 3K. 2K, burada olur YM 3K. Bizə deyir ki, üçbucağının orta xətti DY parçası üçbucağın orta xəttidir. Aha. Hə, və MND'yə dördbucaqlısının sayəsi 42-dir. Bura 42-dir. Bizə deyir ABC üçbucağın sayəsini tapın. Ümumiyyətlə isə bir dənə bir şey göstərmək istəyirəm orta xəttlə bağlı. Orta xətt tutaq bunları. Orta xətt tutaq bunları ayırıb. Hə. Ayıranda sahələri 4 dənə bərabər hissəyə ayırır. S, bu da S. Bizdə bu aşağı verilənsə ona uyğun gəlir də, düzü. Bu 42-dirsə MND-yə. Hərəsinə 14, 14, 14 qalmır. Yəni elə fikirləş ki, burada 14-dən 4 dənədirsə, nə qədər olur sahə? 56. Bura qədər xoşbəxtlik? Bəli. İndi ABC üçbucağın sayəsini soruşur səndən. Bir dəqiqə, mən deyəsən. Amma MND-yə üçbucaq şey yox. MND-yə hardadır? Mən səhv görmüşəm. Özür istəyirəm, mən səhv görmüşəm. MND-yə. Hə, mən səhv görmüşəm. Özür istəyirəm buna görə. Deməli, belə bir şey deyəcəyik. Tərəflərin nisbəti neçədir bunların? Tərəflərin nisbəti 2-sə deyil. 2-nin 5-ədir. 2K bura, 5K bura. Deməli, sahələrin nisbəti nə olmalıdır? 25-in 4S bura. 21'e sonra düz deyirsən. Ümumi 25 qalmalıdır. Bildiniz? 21S əgər 42-dirsə, 42-dirsə, S 2-dir. Deməli, bura ümumi 25S olduğu üçün nə oldu ora? 50. Buradakı təpə hissə 50-dirsə, deməli, 4 dənə 50'miz var. O da nə qədər eləyir? Aydındır. Baxaq görə burada nə qədər sual qalıb ümumiyyətlə. İnşallah onda biraz da bölüb keçər. Çünki ham yorulub.